Salam dostlar, hər vaxtınız xeyir. Bugün gəlin sizinlə C++-a giriş edək. Başda onu deyim ki, məndə əməliyyat sistemi Windows olmadığı üçün dev C++ proqramını yükləyə bilmirəm. Ona görə bugün online compilerdən istifadə edəcəm. Əgər sizdə dev C++ varsa, siz onunla işləyə bilərsiniz və yaxud sizdə dev C++ ilə bağlı problem yaşayırsınızsa, bu online compilerdən istifadə edə bilərsiniz. Buna daxil olmaq üçün Google-da online C++ axtarışa verəndə elə ilk çıxan sayt onlinegdb.com daxil ola bilərsiniz. Linkini aşağıda da paylaşaram asanlıq olsun deyə. Deməli, ilk öncə reklamları yığışdıraq. Pəncərəni böyüdək. Burada run düyməsi var. Gördüyünüz yaşıl düymə. Buna basanda kodun nəticəsini aşağıda qara ekranda görürük. Bu ekranı da yana göndərək. Bəli, gəlin bütün ekranı silək. Ümumiyyətlə, C++-da bütün funksiya, hər şey maindən başlayır demişdik. Main C++-ın ana funksiyasıdır. Yəni, bu funksiya olmasa, bu ekran boş olanda, məsələn, işə salmağa çalışaq, baxın, xəta verəcək. Xətada deyir ki, undefined reference to main. Yazıları da, bəli, yazılar böyükdür. Yəni, bu nə deməkdir? Main funksiyasını tapmadım deyir. Koda hardan başlayacağını bilmir. Ona görə ən birinci main funksiyamızı əlavə edirik. Necə yazırdıq? Int main mötərizə açıb bağlayırıq. Sonra fiqurlu mötərizə açıb bağlayırıq. Sonra mötərizəni aralayıram. Bundan sonra deyək ki, ekrana salam dünya yazısını çıxartmaq istəyirəm. Onda ekrana yazı çıxartmaq üçün əmrimiz nə idi? Cout idi. Cout kiçikdir. Sonra cüt dırnaq açıram. Onun içində də salam dünya, ürəyim istədiyim sözü yaza bilərəm, ifadəni yaza bilərəm. Və nöqtəli vergül qoymağı unutmuruq. Cümləmiz, necə ki cümlələr nöqtə ilə bitir, C++-da da bütün əmrlər nöqtəli vergüllə bitir. Yəni, nöqtəli vergül qoymasaq, bu kodu işə salsaq xəta verəcək. Ona görə hər əmrdən sonra nöqtəli vergül qoymağı unutmayaq. Qaldı bir dənə cout əmri əvvəlcədən yazılmış bir əmrdir. Yəni, C++-ın əvvəlcədən proqramçılar tərəfindən yazılıb C++-ın kitabxanasına daxil edilib. Bu kitabxananı biz qeyd etməsək, proqramı işə salmağa çalışsaq, baxın, gördüyünüz kimi belə bir xəta verəcək. Xətada deyir ki, cout-u tanımıram. Cout-u tanımağı üçün bura hashtag include kiçikdir, iostream kitabxanası yenə böyükdür ilə bağlayırıq, əlavə eləyirik və bir dənə də əlavə eləməli olduğumuz using namespace std nöqtəli vergül. Bunu da əlavə eləyirik. Bu namespace mövzusunu keçməyəcək, amma bu proqrama daxil olmadığı üçün ancaq yəni qısaca belə düşünə bilərik ki, cout funksiyası bu kitabxananın bu bölməsinin içindədir. Bu iki sətri yazmağımızdakı tək məqsəd cout və birazdan keçəcəyimiz cin funksiyalarının, əmrlərinin işləməyi üçündür. Artıq bunları yazdıqdan sonra proqramı işə salsaq, baxın, çıxışa mənim dırnaq içində yazdığım ifadəni, yəni salam dünya ifadəsini verdi. İndi tutaq ki, növbəti sətirdə bir də cout verirəm. Yenə kiçikdir. Burada yazıram ki, məsələn, sağ olun. Nöqtəli vergülümü qoymağı unutmuram. Əgər nöqtəli vergülü unutsam və proqramı işə salmağa çalışsam, baxın, qırmızı ilə yenə xəta görürəm. Nə deyir? Error expected semicolon before curly brace token. Yəni, mötərizədən qabaq nöqtəli vergülü unutmuşsunuz deyir. Hətta burada xətanın sıra nömrəsini belə qeyd eləyir. Baxın, 6-cı sırada olduğunu deyir sizə. Yəni, nöqtəli vergülü unutmuşsunuzsa, o nömrədən xətanın harda olduğunu görə bilərsiniz. Nöqtəli vergülümüzü qoyuruq, proqramı bir daha işə salırıq. Artıq baxın, salam dünya, sağ olun. Yazdığım mesajlar ekrana çıxdı. Ancaq bir problem var. Mən burada alt-alta yazmışdım. İstəyirdim ki, ekrana da alt-alta çıxsın. Amma C++ elə baxmır buna. Baxır ki, cout-dan sonra salam dünya yazısı var. O yazını çıxardır. Sonra ardıca o dəqiqə sağ olun yazısı gəlib. O da sağ olunu yapışdırır onun sağına. Əgər burada ekranda yeni sətrə keçməyini istəyiriksə, başqa bir əmr olan endl-dan istifadə eləməliyik.
Endl, yəni endline'ın qısaltmasıdır. Yadda saxlamaq üçün belə yadda saxlaya bilərsiniz. Endl 4 hərflidir. Bunu əlavə elədikdə artıq salam dünyadan sonra proqram biləcək ki, yeni sətrə keçməliyik və sağ olunu növbəti sətirdən davam eləyəcək yazmağa. Baxın, burada da görsəndiyi kimi salam dünya, sonra Endl bunu aşağı sətrə göndərdi, sonra sağ oluna davam etdi. Əgər Endl'ı burada yazmasam, 3-cü sətri əlavə eləsəm, məsələn, bura 3-cü sətr ifadəsini yazıram, nöqtəli vergül qoyuram. İkincidə Endl yazmadığım üçün sağ olunla 3-cü sətr yenə birləşəcək. Yoxlayaq. Salam dünyadan sonra növbəti sətrə keçdi, ancaq sağ olundan sonra keçmədi. Mən adətən bütün siyahutları yazanda sonuna Endl yazmağı vərdiş eləməyin tərəfdarıyam. Belə yazandan sonra hər bir sətrimiz öz yerində ekrana çıxdı. Yeri gəlmişkən gəlin kommentlərdən biraz bəhs eləyək. Əgər sətrin qabağına 2 dənə slash qoysaq, C++ bu sətri komment kimi başa düşəcək. Kommentləmək nə deməkdir? Yəni ki, proqramı işə salanda bu sətri nəzərə almayacaq. Bu sarı ilə rənglənmiş qarşısında 2 dənə slash olan 6-cı sətr artıq proqram bunu görməyəcək. Bunu sadəcə biz görəcəyik. Yoxlayaq, run eləyirik. Baxın, ekrana salam dünya çıxdı, yəni 5-ci sətirdəki kodumuz və 3-cü sətr çıxdı. Ancaq ortadakı sağ olun çıxmadı. Çünki bunu kommentləmişik. Kommentini qaldırsaq, yəni bu 2 dənə slash-ı silsək, yenə işə salsaq, bu səfər sağ olunu görəcək. Kommentləmək, bəzən bir neçə sətri birdən kommentləmək istəyə bilərik. Onun qısa yolu hər dəfə bir əllə belə slashlər qoymaq uzun çəkə bilər. Onun qısa yolu budur ki, hamısını birdən select eləyirik, yəni hamısını birdən seçirik mouse-la. Kontrola basılı tuturuq. Əgər Mac-də isə komanda basılı tuturuq, Windows-da isə kontrola və slash düyməsinə basırıq. Onda kommentdədirsə kommentdən çıxardır. Bir də kontrola basılı tuturam, slash-ə basıram. Kommentdə deyilsə kommentləyir. Bunu unutmamaq üçün bura bir qeyd götürüm. Control üstəgəl slash və yaxud Mac-dədirsə command üstəgəl slash də deyə bilərsiniz. Command üstəgəl slash. Bəli, kommentlərimizi açırıq. Command slash və yaxud control slash edirəm. Bir daha işə salıram. Problem yoxdur. Ekrana yazılarımız çıxır. Gördüyünüz kimi bura yazdığım qeydləri proqram görmür və xəta da vermir. Əgər bu kommentdə olmasaydı, belə özümdən qeyd yazmış olsaydım və proqramı işə salmağa çalışsaydım, baxın, xəta verəcəkdi. Deyəcəkdi ki, mən bu 6-cı sətirdə, yenə sətir nömrəmizi burada görürük. 6-cı sətirdə CMD üstəgəl bu işarələri başa düşmürəm deyir proqram. Və başa düşməməyi normaldır. Çünki C++-da belə şey yoxdur. Mən sadəcə qeyd yazaq deyə bunu bura əlavə elədim. Kommentlər əgər proqramı işə salanda işə yaramırsa, yəni proqram onları nəzərə almırsa, deyə bilərsiniz ki, bəs kommentlərə niyə ehtiyacımız var? Bu bir mesajlaşmaq kimi düşünə bilərsiniz bunu. Məsələn, mən öz yazdığım kodu məndən sonra oxuyacaq proqramçıya mesaj buraxa bilərəm. Tutaq ki, önəmli bir şey yazmışam aşağıda və burada qeyd qoyuram ki, məsələn, cout funksiyasını burada dəyişdirməyin. Onu dəyişdirsəz, tutaq ki, problem olar. Və yaxud özüm üçün gələcəkdə bu koda baxanda anlaya bilmək üçün qeyd götürürəm. Deyək ki, aşağıda bir dəyişən təyin eləmişəm. Burada da deyirəm ki, məsələn, x dəyişəni tutaq ki, temperaturu bildirir. Bunu qeydləri qoymasaq, sonra kod çox uzun olanda, çoxlu sətirlər olanda kodda artıq baş qarışa bilər. Yəni, adam unuda bilər ki, bu x-i nə üçün yaratmışdım, bu biri dəyişən nə üçündür. Belə kommentlər sayəsində kodumuz daha oxunaqlı olur. İşə salırıq, heç bir problem yoxdur. Bu kommenti də proqram görməyəcək. Bundan sonra bir dənə də qeyd eləməli istədiyim şey budur ki, dostlar, coutdan sonra hər hansı bir riyazi hesablamanı da yerinə yetirə bilərik. Məsələn, cout 2 vur 2 neçə eləyir? 2 vur 2-nin cavabını 2 ulduz 2 şəklində yazırıq. Birbaşa ekranda görəcəyik. Baxın, ekrana birbaşa cavabı hesablayıb verdi bizə, 4 verdi. Və yaxud cout, məsələn, 2 üstəgəl mötərizədə 2 vurulsun ya da belə yazaq, 2 çıxılsın, 9 olsun, 2 üstəgəldə vurma eləyək. 2 vurulsun, 2 çıx 9. Yəni 2 dəfə mənfi 7, mənfi 14 görməliyik ekranda.
Bəli. -14 çıxdı. Riyaziyyatdakı kimi mötərizəyə alanda artıq birinci mötərizənin içini hesablayır, sonra mötərizənin çölünə baxır. Başqa hansı funksiyalarımız var idi? Məsələn, bölmə işarəsi burada drop slash ilə olur. 9/3 yazsam, 9-u 3-ə böləndə 3 verdiyi üçün ekranda da aşağıda 3 görürəm. Bu bölmə tam ədədlərlə olanda kəsir, özündən sonraki kəsir hissəni atır. Onu bizə göstərmir. Məsəl üçün 9/5 yazsam 1 tam onda 8 olduğu için ekranda sadece bir tamı göreceğim. Gördüğünüz kimi .8'i görmürəm. Eğer nöqtəni də görmək istəyirsinizsə, yəni həqiqi ədəd kimi bütün natamam qisməti deyil də əsl qisməti görmək istəyirsinizsə, onun bir üsulu bura mötərizədə double yazmaqdır. Double burada 9'a həqiqi ədəd kimi baxmasını təmin eləyir proqramın. Belə eləsək, bunun aşağısında 1,8'i tam görürük. Bu hissəni kommentləyirəm. Yəni bir daha baxırıq. 9/5'ə 1 kimi baxır. Amma double olduğunu qeyd eləyəndən sonra 9/5'ə 1,8 kimi baxır. Yadınızdadsa ədədi orta məsələsində də bundan istifadə eləmişdik. Bir də gəlin qalıq modul operatoruna da baxaq. Məsələn, 7-ni 2'ye böləndə 7/2 qalıqda neçə verir? Onu görmək istəyirəm. 7'ni 2'ye böləndə 3 natamam qismət 3 olur, qalıq isə 1 qalır. Deməli ekranda 7/2 yazanda 1 görəcəm. Burada da 1 görürəm. Bu hissəni silək, bizi çaşdırmasın. Məsələn, 19'u 3'ə böləndə qalıqda neçə verəcək? Yenə 1 verəcək. Yoxlayıram. 19'u 3'ə böləndə qalıqda 1 verir. Amma 19'u 3'ə böləndə natamam qismət neçə olur desəz, onda bölmə işarəsi, slash işarəsindən istifadə edirəm. 19/3 6 tam verir bizə. 19'u 3'ə tam böləndə cavab neçə eləyir desəz, onda mötərizədə double yazıram. 19/3 cavab 6 tam %33 təqribən eləyir. Və qalıqdan istifadə eləyərək ədədin son rəqəminə də baxa bilərik, düzdür? Məsələn, böyük bir ədəd olsun. Tutaq ki 8749. Bu ədədin son rəqəmi neçədir? Bunu görmək istəyirəmsə, ona böləndə qalıq neçə verirsə son rəqəm də odur. Yoxlayıram. Bu ədədin son rəqəmi 9 imiş. Əgər 87495 olsaydı, onda bu ədədin son rəqəmi 5 verir. Hələlik bu qədər. Növbəti dərsdə görüşənədək.